Milli Şuranın sədri Cəmil Həsənlinin qızı Günel Həsənlinin şəxsi həyatına müdaxilə ilə əlaqədar cinayət işi başlanıb. Pornoqrafik materialları və ya əşyaları qanunsuz yayma maddəsi ilə başlamış cinayət işinin istintaqının Bakı şəhər Baş Polis İdarəsində aparıldığı bildirilir. Günel Həsənlil özü də onun iştiraki ilə müəyyən istintaq hərəkətləri aparıldığını deyib. Martın 28-də sosial şəbəkələrdə Günel Həsənlinin şəxsi həyatına aid videolar yayılıb. Bəzi müxalifət partiyalarının birləşdiyi Milli Şuranın sədri Cəmil Həsənli baş verənləri ölkə rəhbərliyinin sifarişi ilə xüsusi xidmət orqanlarının həyata keçirdiyi təxribat kimi qiymətləndirib. Amma hakimiyyət təmsilçiləri bu məsələdə siyasi çalarlar olmadığını bildirirlər. Cinayət məcəlləsində pornografik materialları və ya əşyaları qanunsuz yaymaya görə 2000 manattan 4000 manata qədər cərimə, 2 ilə qədər islah işləri və 3 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub.